Hansı dairə 4-də 1 hissəyə bölünmüşdür? Düzgün cavabı seçin. 4-də 1 hissəyə bölünmək 4 bərabər hissəyə bölünmək deməkdir. 4-də 1 hissə 4 bərabər hissədən biri deməkdir. Bunların hamısı 4 hissəyə bölünüb. Ancaq hamısı 4 bərabər hissəyə bölünməyib. Məsələn, bu dairə 4 hissəyə bölünüb. Ancaq bu hissə bundan böyükdür. Və bu da buradakı hissədən böyükdür. Odur ki, bu 4 bərabər hissə deyil. Ancaq bu yuxarıdakılar 4 bərabər hissə kimi görünür. Bu 4 hissəni bir-birinə bərabər görürük. Bu 4 hissənin hər biri bir-birinə bərabərdir. Odur ki, bunların hər biri 4-də 1 hissəyə bölünüb. Ancaq bu fiqur düzgün bölünməyib. Davam edək. Çox maraqlıdır. Kvadratlardan hansı 4-də 1 hissəyə bölünüb? Düzgün cavabları seçin. Eyni üsulla həll edəcəyik. 4 bərabər hissəyə bölünən fiqurlar seçilməlidir. Bunların hamısı 4 hissəyə bölünüb. 1, 2, 3, 4. Ancaq o hissələrin hamısı bərabər deyil. Məsələn, buradakı variantda bu hissə, bu kiçik üçbucaq digər hissələrdən daha kiçikdir. Deməli, bu hissələr bərabər deyil. Ancaq digərlərində 4 bərabər hissə var. Kvadratın bölündüyü bu üçbucaqlar bərabərdir. Onların sahələri eynidir. Odur ki, o 4 hissə bərabərdir. Bu kiçik kvadratların sahələri eynidir. Odur ki, o 4 hissə bərabərdir. Bu 4 düzbucaqlının ölçüləri eynidir. Onların sahəsi eynidir. Odur ki, o 4 hissə bərabərdir. Davam edək. Çox maraqlıdır. Hansı dairə 3-də 1 hissəyə düzgün bölünüb? 3-də 1 hissəyə bölünmək 3 bərabər hissəyə bölünmək deməkdir. Bu fiqur 4 bərabər hissəyə bölünüb. Yəni 4-də 1 hissəyə. Bu 3-də 1 deyil. Bu fiqur 3 hissəyə bölünüb. Ancaq onlar bərabər deyil. Buradakı hissə buradakı hissədən daha kiçikdir. Bu fiqur 3 hissəyə bölünüb və onlar bərabərdir. Bu 3 hissənin sahələri bərabərdir. İndi isə buna baxaq. Burada 3 hissə var. Ancaq onlar bərabər deyil. Bu hissə bu hissədən daha kiçikdir. Deməli, 3-də 1 hissəyə düzgün bölünən fiqur budur. Hansı dairə 3-də 1 hissəyə bölünüb? Eyni fikir. Bu, 4-də 1 hissəyə bölünüb. Bunlar bərabər deyil. Bərabər hissələr deyil. Bu, 3-də 1 hissəyə bölünüb. Daha bir misal. Hansı düz bucaqlı 4-də 1 hissəyə düzgün bölünüb? 4-də 1, 4 bərabər hissə deməkdir. Bu, 4 bərabər hissəyə bənzəyir. Bu, 2 bərabər hissədir. Bu, 4-də 1 hissəyə deyil, 2-də 1 hissəyə bölünüb. Bu, 4 bərabər hissədir. Bu, 6 bərabər hissəyə bölünüb. Bu hissələr bərabərdir. Ancaq 4 ədəd deyil, 6 bərabər hissə. Odur ki, bu, 6-da 1 hissəyə bölünüb. Bizim 2 düz bucaqlımız 4-də 1-ə bölünüb. Bu və bu. 4 bərabər hissə.